Prezident İlham Əliyev inzibati xətalar məcəlləsinə dəyişiklikləri təsdiqləyib. Belə ki, epidemiya əleyhinə rejim, sanitariya gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxslər 100, vəzifəli şəxslər 300, hüquqi şəxslər isə 600 manat məbləğində cərimə ediləcək. Bundan öncə isə cərimələr müvafiq olaraq 100, 200, 400 manat məbləğində müəyyən edilmişdi. Ölkədə tətbiq edilən xüsusi karantin rejimində işsiz və gəlirini itirən şəxslərə təyin edilən 190 manat birdəfəlik ödəmənin verilməsinə başlanılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sözçüsü Fazil Talıbov deyib. O bildirib ki, birdəfəlik ödəmələr dekabrın 25-dən vətəndaşlara ödənilir. Azərbaycanda distant təhsili müddəti uzadılıb. Nazirlər Kabineti bununla bağlı müvafiq qərar qəbul edib. Qərara əsasən, Azərbaycandakı təhsil müəssisələrində distant təhsili müddəti cari ilin dekabrın 30-dan 2021-ci ilin yanvarın 31-nə dək uzadılıb. Dağlıq Qarabağda Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzi 2021-ci ilin yanvarında fəaliyyətə başlayacaq. Bu barədə Türkiyə mətbuatı bildirib. Məlumata əsasən, briqada generalının rəhbərliyi ilə bir qrup hərbiçi Azərbaycana yola düşüb.